Prezident seçkiləri ilə əlaqədar 111 saylı Zaqatala seçki dairəsi üzrə 2, 123 saylı Kəlbəcər seçki dairəsi üzrə 1 seçki məntəqəsində səs vermənin nəticələri ləğv olunub. 111 saylı Zaqatala dairə seçki komissiyasının sədri Zöhrəb İsmayılov verdiyi açıqlamasına deyib ki, dairə üzrə 4 və 43 saylı seçki məntəqələrində müəyyən qayda pozuntularına yol verilməsi ilə bağlı komissiyaya məlumat daxil olub. Daxil olan şikayət araşdırılıb və həmin məntəqələrdə müəyyən qanun pozuntularına yol verildiyi təsdiq olunub. Komissiyanın qərarı ilə həmin məntəqələrdə səs vermənin nəticələri etibarsız sayılıb. 123 saylı Kəlbəcər Dairə Seçki Komissiyasının sədri Adil Murtuzayev isə bildirib ki, dairə üzrə 10 saylı seçki məntəqəsində seçicilərin iradəsini müəyyən etmək mümkün olmadığına görə həmin məntəqədə səs vermənin nəticələri ləğv edilib. Xatırladaq ki, nəticələrə görə 123 saylı Kəlbəcər seçki dairəsində namizədliyini irəli sürmüş Agil Məmmədov 71,8% səslə, 111 saylı Zaqatala seçki dairəsi üzrə isə Kamilə Əliyeva 53,9% səslə lider idilər. Mərkəzi Seçki Komissiyasının bugün keçirilən iclasında fevralın 9-unda keçirilmiş Milli Məclisə seçkilərlə əlaqədar 35 saylı Xətai 3-cü seçki dairəsindən deputatlığa namizədin özü İqbal Ağazadə və səlahiyyətli nümayəndəsi Rafael Tağızadənin müraciətinə baxılıb. MSK üzvü Ramiz İbrahimov bildirib ki, sosial şəbəkələrdə yayılan görüntülərin araşdırılması zamanı ekspert qrupu tərəfindən belə bir qənaətə gəlinib ki, həqiqətən də seçki qanunvericiliyin pozuntularına yol verilib. Stat. Bir çox məntəqələrdə bu cür pozuntulara yol verilib. Bu hallar da onu göstərir ki, seçicilərin həqiqi iradəsini müəyyənləşdirməyə imkan verilməyib. Protokolların hamısının düzgün olması qeyri-mümkündür. Dairənin 33 məntəqəsinin 30-unda belə hallar müəyyən edilib. Hesab edirəm ki, səs vermənin nəticələri etibarsız sayılmalıdır. İclasda həmçinin dairənin 30 seçki məntəqəsi üzrə səs vermənin nəticələri hesab edilib və həmin dairə üzrə səs vermənin nəticələri etibarsız hesab edilməsi məsələsi müzakirəyə çıxarılıb və qəbul edilib. Beləliklə də, dairədən qalib seçilmiş Raif Ayrıf oğlunun qələbəsi ləğv edilib. Seçki nəticəsi ləğv olunan tək Rauf Ayrfoğlu olmadı. 80 saylı İmişli Beylaqan seçki dairəsindən qalib olmuş Çingiz Gənizadənin də nəticələri MSK tərəfindən ləğv olundu. Mərkəzi Seçki Komissiyasının katibi Arifə Muxtarovanın sözlərinə görə, bəzi seçki məntəqələrində seçki bülütenləri əvvəlcədən kəsilib, barmaqlar rənglənməyib. Müşahidəçilərin səs vermənin hesablanması prosesində iştirakına maneələr yaradılıb. Stat. Araşdırma zamanı məlum olub ki, 49 protokolun 29-unda səs vermənin nəticələri seçicilərin iradəsini müəyyənləşdirməyə imkan vermir. Qutudan çıxan bülütenlərin sayı ilə seçicilərin sayı uyğun gəlmir. Ekspert qrupu araşdırandan sonra belə bir nəticəyə gəlib ki, dairə üzrə seçkilər etibarsız sayılsın. Statın sonu. Mərkəzi Seçki Komissiyasının iclasında 74 saylı Lənkəran kənd seçki dairəsi üzrə daxil olan müraciətlərə də baxılıb. İclasda qeyd olunub ki, müvafiq dairə üzrə seçki məntəqələrində qanun pozuntularını özündə əks etdirən video görüntülərə baxılıb, sosial şəbəkədə yayılan məlumatlar da gözdən keçirilib. İclasda qərar alınıb ki, 74 saylı Lənkəran kənd seçki dairəsinin Milli Məclisə seçilən deputatın nəticələri ləğv edilsin. Beləliklə, MSK-nın qərarına əsasən həmin dairədən lider namizəd olan Hadır Əcəblinin nəticələri ləğv edilib. Mərkəz Seçki Komissiyasının bugün keçirilən iclasında fevralın 9-unda keçirilmiş Milli Məclisə seçkilərlə əlaqədar 33 saylı Xətai 1-ci seçki dairəsindən deputatlığa namizəd Fuad Abbasovun müraciətinə baxılıb. Məsələ ilə bağlı MSK üzvü İlkin Şahbazov məlumat verib deyib ki, 21 seçki məntəqəsi üzrə pozuntular aşkar edilib, ümumilikdə məntəqələrin sayı 40-dır. İclasda həmin dairənin 21 seçki məntəqəsi üzrə səs vermənin nəticələrinin etibarsız hesab edilməsi məsələsi müzakirəyə çıxarılıb və qəbul edilib. Beləliklə, həmin dairə üzrə deputat seçilmiş Hüseyin Bala Mirələməvin nəticələri ləğv edilib.
Seçkilər bitsə də müzakirəsi hələ də davam edir və görünən odur ki, bu müzakirələr hələ uzun çəkəcək. Seçkilərdən deyərdim ki, ən çox zərər çəkən müəllimlər oldu. Söyülməyən, təhqir olunmayan müəllim qalmadı. Səbəbi isə bəllidir. Kimi müəllim seçkilərdə bu hərəkətləri bilə istəyə etdi, kimisi isə məcburən. 307 sayılı məktəbin müəllimi Aynürə Abdullayeva isə məcbur edilənlərdəndir. O, Təhsil Nazirliyinə müraciət edərək müəllimləri bu xəcalətdən qurtarmağı xahiş etdi. Aynürə müəllimə sosial media hesabında yazıb, Cənab Nazir, mövqə qoyun ortaya, müəllimlərin nüfuzunu xilas edin. Seçkilər məktəblərdə təşkil olunsa da, müəllimlər komissiya üzvləri olmasın. Mən məktəbdə işə başlayandan az maaş səbəbi ilə ən azı 2 işlə məşğul olmuşam. Dostlarım bilir, hələ mənlə zarafat edirlər ki, axşam filan yerdə gözətçi işi var, bəlkə sənə maraqlı olar. Deməyim odur ki, nə iş görsəm də özümü müəllim kimi təqdim etmişəm. İndi utanıram, həm də çox utanıram. Əminəm ki, mənim vəziyyətimdə olan çox müəllim var. Bizi seçki tamaşasına qatmağa icazə verməyin. Özümüz yox deyə bilmirik, çünki əziyik, mütik, hüquq və vəzifələrimizi hələ də anlamamışıq. Bu ölkədə müəllimdən tələb olunan layallıq, məsuliyyət, hesabatlıq məmur və deputatlardan tələb olunsaydı, indi normal şərtlərlə həyatımıza davam edərdik. Müəllim nüfuzu Təhsil Nazirliyinin nüfuzudur. Bu işlər sosial çağrı çəkməklə, ixtisası seçənlərə təqaüd verməklə olmur. Müəllimləri seçkidən uzaq tutun. Bakı Şəhər İcra Hakimiyyəti müsavat, real partiyalara, D18 hərəkatı və müstəqil namizədlərin mitinglə bağlı müraciətinə yenidən baxıb. İcra Hakimiyyətindən verilən məlumata görə bu dəfə mitingin fevralın 16-sında saat 15:00-dan 17:00-ədək Lökbatan qəsəbəsi 28 may küçəsi Neftçi İdman Klubunun Qaradağ Təlim İdman Bazasına keçirilməsi təklif edilib. Bakı Şəhər İcra Hakimiyyətindən verilən məlumata görə 11 fevral 2020-ci il tarixli müraciət tərəflərindən yenidən baxılıb. Mövcud qanunvericiliyin tələblərinə uyğun olaraq müraciət 5 iş günü əvvəl təqdim olunmalı olduğu halda 4 iş günü əvvəl təqdim olunub. Bu da mövcud qanunvericiliyin tələblərinin pozulması deməkdir və müraciətin baxılmamasına əsas verir. Buna görə də müvafiq şöbə tərəfindən qanunvericiliyə uyğun olaraq məsələyə baxılması məqsədə uyğun hesab edilməyib. Bakı Şəhər İcra Hakimiyyətinin aparat rəhbərliyi müraciətlərin istək və arzularını nəzərə alaraq bu məsələyə yenidən baxıb. Müəyyən edilən 28 may ərazisi daha sıx hərəkətdə olduğu, metro çıxışı olduğu üçün toplantıda iştirak etməyən digər insanların sərbəst hərəkətinin, metropolitenin iş ahənginin təmin edilməsində problem yaradacaq. Alternativ yer olaraq mitingin 16 fevral 2020-ci il tarixində Qaradağ rayonu Lökbatan qəsəbəsindəki 28 may küçəsi Neftçi İdman Klubu İctimai Birliyinin Qaradağ Təlim İdman Bazasına keçirilməsini təklif edirik deyə Bakı Meriyası bildirib. Fevralın 12-sində ATƏT-in media azadlığı üzrə nümayəndəsi Arlın Dezir bəyanat yayıb. Bəyanatda deyilir ki, fevralın 11-də Bakıda seçki ilə əlaqədar keçirilən etiraz aksiyası zamanı Amerikanın Səsi, Azadlıq Radiosu və Meydan TV daxil olmaqla bir sıra müxtəlif media orqanlarında işləyən və ya freelance kimi fəaliyyət göstərən azı 8 jurnalistə qarşı pis rəftar olunub. Onlar hüquq mühafizə orqanları tərəfindən həbs olunub və ya hücuma məruz qalıb. Arlın Dezir, Bassa Info onlayn portalının redaktoru Mustafa Hacıbəylinin döyüldüyünü, jurnalist Aynur Elgünəşin başından xəsarət aldığını, jurnalist Sevinç Vaqif qızını isə üzü və qolunun zədələndiyini bildirib. Mən rəsmiləri bu insidentləri araşdırmağa, cavabdeh olanları məsuliyyətə cəlb etməyə və zorakılığa məruz qalanları müvafiq müalicələrlə təmin etməyə çağırıram, deyə Arlem Dezir bildirib. Media ictimai hadisələri işıqlandırmaq hüququna malikdir. Hüquq mühafizə orqanlarının da hər zaman jurnalistlərin azad və təhlükəsiz şəkildə hadisələri işıqlandırmaq haqlarına hörmət edib qorumaq öhdəliyi var, deyə Arlem Dezir bildirib. Avropa Məhkəməsi bugün fevralın 13-də Azərbaycandan göndərilmiş 6 şikayət üzrə qərarını elan edib. Avropa İnsan Hüquqları Məhkəməsi 2016-cı ildə həbs edilmiş, daha sonra azadlığa buraxılmış gənc fəallar Gəsi İbrahimli və Bayram Məmmədovun 6 şikayəti üzrə hökuməti cərmələyib.
6 şikayət gənclərin saxlanması zamanı işgəncə, qeyri-insani rəftara məruz qalmaqdan, axtarış və götürmənin qanunsuzluğundan, məhkəməyə qədər həbsin qanunsuzluğundan verilmişdi. Gənclər Avropa İnsan Haqları Məhkəməsinə şikayətlərində iddia edirdilər ki, onların işgəncəyə məruz qalmamaq, azadlıq və toxunulmazlıq, ədalətli məhkəmə araşdırması, şəxsi həyatın toxunulmazlığı, ifadə azadlığı hüquqları pozulub. Məhkəmədən həmçinin 5-ci, 8-ci və 10-cu maddələrlə birlikdə götürülməklə 18 maddənin pozuntusunun tanınması tələb edilirdi. Avropa İnsan Haqları Məhkəməsi hesab edir ki, gənclərin 3-cü, 5-ci, 10-cu və 18-ci maddələrlə təminat altına alınan hüquqları pozulub. Hökumət gənclərə birlikdə 72 min avro təzminat ödəməlidir. Sabiq millət vəkili Gülər Əhmədovanın oğlu Toğrul Əhmədov məhkəmə qarşısına çıxarıldı. Toğrul Əhmədov Cinayət Məcəlləsinin 228.1-ci qanunsuz silah saxlama maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb edilməklə barəsində məhkəmənin qərarı ilə 2 ay müddətinə həbs qətimkan tədbiri seçildi. Hal-hazırda Tural Əhmədovun Bakı İstintaq Təcridxanasında saxlandığı deyilir. Almaniyada azərbaycanlı mühacirlərin saxta sənədlə miqrasiya etməsi ilə bağlı saxlanılan Əlövsət Əliyev azadlığa buraxılıb. Bu barədə onun oğlu Türkel Rüstəmxanlı məlumat verib. Əlövsət Əliyev 2019-cu ilin noyabrında Alman polisi tərəfindən bir neçə nəfərlə birlikdə saxlanmışdı. Almaniya mətbuatının yaydığı məlumata görə, miqrat daşıyan dəstə üzvləri qaçaq yolla Azərbaycandan xeyli insanı Almaniyaya aparıblar. Bunun üçün də miqrantlardan 3.000-10.000 avroya dək pul alıblar. Bununla bağlı keçirilən əməliyyat zamanı saxlanılardan biri də Leqat İnteqrasiya Mərkəzinin rəhbəri Əlövsət Əliyev idi.